ağ ölümlə mübarizə davam edir. Narkotik vasitələrin və odlu silahların satışını təşkil edənlərə qarşı əməliyyatlar keçirilib, saxlanılan şəxslərdən müxtərif növ narkotik vasitə aşkarlanıb. Paytaxtın Nərmanov rayonunda 5 narkokuryer və silahlı şəxs saxlanılıb. Keçirilən əməliyyat tədbirləri zamanı Tehran İsmayılov, Elçin Məmiyev, Yusif Yusifzadə və Məlik Əzimov tutulub. Məlum olub ki, onlar paytaxt ərazisində narkokuryerliyi edən əsas şəxslərdən olublar. Onlardan 9 kilogram müxtəlif növ narkotik vasitə və psixotrop maddə aşkarlanıb. Saxlanılan digər şəxslərdən isə ümumilikdə 10 kilograma yaxın narkotik vasitə götürülüb. İran vətəndaşı Mən Elçin Əmrov rayonunda narkotik vasitəni götürüb. Danışdıq, bir sumka qoyacağım Nərmanova, oradan deyib götürəsən. Nəşi olan salafanı götürmüşəm, polis əməkdaşlarını mən saxlayayım. Həyata keçirilən digər əməliyyat zamanı üzərində qanunsuz olaraq odlu silah gəzdirdiyi üçün saxlanılan Pərviz İbiyevdən bir ədəd Makarov tapançası aşkarlanaraq götürülüb. Faktlarla bağlı cinayət işi başlanılıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, araşdırmalar davam etdirilir. Gülçin Aslanlı, Məleyin Qlablı, ATV Xəbər.